Nikol Paşinyanın mayın 8-nə qədər Qarabağ haqqında dedikləri taktiki baxımdan maraq kəsb edə bilərdi. Ancaq əsas olan onun baş nazir olduqdan sonra nə deyəcəyidir? Bu sözləri real açıqlamasında siyasi şərhçi Tofiq Abbasov deyib. Nikol Paşinyanın baş nazir seçilməsi Azərbaycan üçün nə deməkdir sualına cavabında politoloq bildirib ki, Paşinyan və onun arxasında dayanan qüvvələr çox yaxşı bilir ki, Azərbaycanla Qarabağ ətrafında diktant üsulu ilə, təzyiq metodologiyası ilə davranmaq qeyri-mümkündür. Ola bilsin ki, indi o deyir ki, Dağlıq Qarabağ qondarma rejiminin nümayəndələri rəsmən gərək danışıqlar prosesində iştirak etsinlər. Bunu elə əvvəl bir gündən, 94-cü ildən bəri Ermənistanın da rəhbərləri deyirdi. Hələ Levon Tel-Petrasyan, ondan sonra Robert Köçəryan, ondan sonra Ser Sarkisyan. Təbii ki, onlar gözəl anladılar ki, Azərbaycan artıq bu qarşıdurma çərçivəsində zəif yox, güclü bənddir. Əksinə, zəif bəndə çevrilən Ermənistandır, çünki son illərin hadisələri, sonra hərbi texniki baxımdan Azərbaycan ordusunun təchizatı, hazırlığı və s. bunlar hamısı onu göstərir ki, yəni Azərbaycan qüvvələr nisbətini öz xeyrinə çoxdan dəyişib və ümumiyyətlə onu ilə razılaşmaq lazımdır. Tofiq Abbasovun fikrincə, Azərbaycanla barışıqdan keçən yol Ermənistana ancaq sülh və əminamanlıq gətirə bilər. Niyə Ermənistan hazırda bu vəziyyətdədir? Bunu hamı çox gözəl başa düşür. O cümlədən Nikol Paşinyan da səbəbləri gözəl anlayır. Azərbaycan və onun strateji müttəfiqi olan Türkiyə biz Ermənistanı onun işğalçı və təhlükəli siyasətinə görə blokada aldığımızdan bu ölkənin demək olar ki, iqtisadiyyatı iflic vəziyyətə düşdü və ona görə də bunu tək biz demirik, bunu xarici ekspertlər də deyirlər, Ermənistana gəlib gedən xarici jurnalistlər də bunu qeydə alırlar ki, bu ölkə demək olar ki, yarım hal ölkədir və öz subyektliyini, suverenliyini getdikcə itirir. Və özünü xilas etmək yolunda ilk növbədə rəsmi İrəvan gərək maraqlı olsun ki, Azərbaycanı maraqlandırsın, dialoqun müvafiq bir tərzini tapsın və bununla da qarşılıqlı əməkdaşlıqla, sonra qarşılıqlı kompromislərlə problemin çözümünə nail olunsun. Politoloq Paşinyanın baş nazir seçiləndən sonra ilk səfərini Qondarma Dağlıq Qarabağ Respublikasını edəcəyi ilə bağlı açıqlamasına da münasibət bildirib. O qeyd edib ki, Ermənistana hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq, Qarabağ problemi həll olunmayana qədər burada inkişafa nail olunmayacaq. Nikol Paşinyan təbii ki, indi ola bilsin Qarabağa gedib orada danışıqlar aparacaq və eləməlidir bunu. Burada həm də belə deyək, Ermənistanda neçə illər hökm sürən bir siyasi dəbə bu, belə deyək, öz payını vermiş olur. Ancaq bu o demək deyil ki, bu Qarabağla bağlı haradasa bir, belə deyək, Azərbaycanın maraqlarına toxunan, daha təpərriz bir siyasət apara bilər. Xeyr, Ermənistanın nə o gücü var, nə də siyasi cəhətdən həmin o gediş baş tuta bilər. Qeyd edək ki, Ermənistanda Serj Sarkisyanın hakimiyyətdə qalmasına qarşı etiraz hərəkatının lideri Nikol Paşinyan mayın 8-də 59 deputatın dəstəyi ilə baş nazir seçilib. O, baş nazir seçilməzdən əvvəlki parlament çıxışlarında Qarabağ münaqişəsi ilə bağlı danışarkən Azərbaycanın Ermənistana hərbi təhlükə yaratdığını qeyd edib. Paşinyan çıxışında bildirib ki, Azərbaycan Ermənistanı müharibə ilə hədələyir və buna görə kompromisdən söhbət belə gedə bilməz. Maraqlıdır ki, Paşinyanın bu sərt fikirləri baş nazir seçiləndən dərhal sonra yumşalıb. Belə ki, o Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanla danışıqlar aparmağa hazır olduğunu bəyan edib.